Onun çıxışını intizarla gözləyənlərin sayı hesabı yoxdur. Hətta qonşu ölkələrdən belə Bakı konsertinə aylar öncə bilet alanlar var. Tanınmış bəstəkar, piyanoçu, caz muğam üslubunun banisi Vaqif Mustafazadənin qızı Əzizə Mustafazadə düz 12 illik ayrılıqdan sonra Bakıda geniş konsert proqramı ilə çıxış edəcək. Cazın şahzadəsi oktyabrın 30-u Bakı Kongres Mərkəzində baş tutacaq konserti zamanı pərəstişkarlarına yeni albomunu da təqdim edəcək. Həyəcanlıyam. Repertuarım rəngarəng olacaq. Yeni mahnılarla yanaşı, əvvəlki layihələrimdən də musiqilər səslənəcək. Bir sözlə, maraqlı olacaq. Konsertimizin maraqlı olacağına zəmanət verirəm. Torpağının, ölkəsinin musiqisini bənzərsiz və möhtəşəm şəkildə ifa edən dünya şöhrətli piyanoçu, bəstəkar, caz muğam ifaçısı Əzizə Mustafazadə, baş tutacaq konserti zamanı paytaxt caz sevərləri 9 yaşlı virtuoz piyanoçu oğlu Ramizxanla birlikdə heyran edəcək. Əzizə Mustafazadə hələ balaca olarkən atası Vaqif Mustafazadə ilə birlikdə səhnəyə çıxmağı çox sevirdi. Bugün isə bu missiyanı Ramizxan öz üzərinə götürüb. Xatırladaq ki, məşhur piyanoçu, bəstəkar, caz muğam üslubunun banisi Vaqif Mustafazadənin qızı Əzizə uzun illərdir ki, Almaniyada yaşayır və atası kimi caz muğam ifaçısıdır. 17 yaşında Vaşinqtonda keçirilən piano müsabiqəsində birincilik qazanan Əzizənin 1991-ci ildə ilk albumu işıq üzü görüb. 1997-ci ildə isə İngiltərə kraliçası Elizabeth II onu cazın şahzadəsi adlandırır və o dünyada məhz bu adla tanınır. Bir çox nüfuzlu musiqi mükafatlarının sahibi olan Əzizə Mustafazadə 2007-ci ildə Azərbaycanda keçirilən caz festivalına və 2010-cu ildə Vaqif Mustafazadənin 70 illik yubiley konsertinə gəlib. Atası tərəfindən Caziza deyə çağırılan Əzizə Mustafazadə cazı azadlıq hayqırtısı və qəlbin azadlıq səsi adlandırır. Bir daha xatırladaq ki, xalq artisti Əzizə Mustafazadə düz 12 illik ayrılıqdan sonra oktyabrın 30-u Bakı Kongres Mərkəzində geniş konsert proqramı ilə çıxış edəcək.